Hər bir insan uşaq ikən tez böyümək, yaşa dolduqca isə uşaqlığına qayıtmaq istəyir, amma o uşaqlıq özündə xoş anları əks etdirirsə. Dünyada müxtəlif səbəblərdən əziyyət çəkən milyonlarla uşaq var. Bu, böyük güclərin intriqalarının nəticəsidir. Bəs öz uşağına bilərəkdən əzab yaşatmaq nədir? Məgər övladını küçəyə atmaq üçün səbəb ola bilərmi? Axı, insan körpə dünyaya gətirəndə məsuliyyətini dərk etməlidir. Axı, hansısa səhvin qurbanı günahsızlar olmamalıdır. Atılan körpələrə baxanda içində mərhəmət hissi olan istənilən insanın ürəyi sızıldayır. Bəs onların anasının qəlbi heç, vicdanı niyə sızlamadı? Cənnət anaların ayaqları altındadır deyiblər. Öz övladından qurtulmaq üçün onu taleyin ümidinə buraxan qadının yeri haradır görəsən. Bax, burada əmin olursan ki, analıq sadəcə dünyaya gətirmək demək deyil. Əsas məsələ o hissi qəlbində daşımaqdır. Samirə İbrahim qızının sujeti. Üç yaşlı Ayan və cəmi 4 gün əvvəl 1 yaşı tamam olan Fərid. Kaş ki, bu balacaların yenicə qədəm qoyduqları həyatları da özləri kimi şirin olardı. Amma təəssüf. Təəssüf ki, bu gülmə şəkər balalar taleyin acı üzünü çox erkən tanıdılar. 1 yaşlı Fərid ilk yaşına internat evində qədəm qoydu. Daha çox qızlar anaya ehtiyac duyar. Ayan isə böyümədən isti ana qucağından, ana nəvazişindən məhrum oldu. Atılan bu günahsızları təcili və təxirə salınmaz tibbi yardım stansiyasının əməkdaşları Bərdə şəhərindəki restoranlardan birinin qarşısından tapdılar. İlkin məlumatda az yaşlıları anasının atdığı deyilsə də, sonradan aşkara çıxan ana Yeganə Osmanova deyilənləri təkzib etdi. Uşaqların atasının kimliyi bilinməyən qadın onları imkansızlıqdan saxlaya bilmədiyini dilə gətirdi. Ümşənim yaxşı idi, işləyirdim. Uşaqlarımı həmişə saxlatmışam. Axırıncı dəfə köndə saxlatdım. İnternatın həyatında qalır. Ona saxlatdım, hər gün pulunu verə bilirdim. Yəni, gücüm çatanda evrə dayını oynanırdım. Sonra işləyə bilmədim. Ondan sonra 20 gün ama arvadan evinə gəlmədim. Bildim ki, uşaqlar arvaddadır. Çünki nə gələ bilmədim? Pulum yox idi. Artıq bacı-qardaş Bərdə Şəhər İcra Hakimiyyəti başçısı yanında qəyyumluq və himayəçilik komissiyasının qərarı hüquq mühafizə orqanlarının nümayəndələrinin iştirakı ilə Gəncədəki körpələr evinə təhvil verilib. 5 və 6 yaşları olan bu iki qardaş da həyatın sərt üzü ilə artıq tanışdılar. Onları da anaları dayı yanında qoyub gedib və geri gəlməyib. Uşaqlar hazırda sığınacağa yerləşdirilib. Az yaşlıların anası Aidə Əskərovanın isə yerini bilən yoxdur. Məlumata görə Əskərov Aidənin 3 qeyri-rəsmi nikahdan 6 övladı var. 4 uşaq ataları ilə yaşayır, biri başqa kişidən olmaqla 2 uşaq İlqar adlı şəxslə yaşayıb. Sığınacaqda olan uşaqlardan biri hazırda həbsdə olan Oqtay adlı şəxsin övladıdır. Nikahların qeyri-rəsmi olma səbəbi isə Əskərov Aidənin heç bir sənədinin olmamasıdır. Qeyri-rəsmi yaşadığı həyat yoldaşının iddia elədiyi məlumata görə xanımın psixi problemi var. Uşaqlardan hazırda bizdə olanlardan birinin atası gəlmişdi. Həmin o atasıyam iddia eləyən vətəndaşın da heç bir rəsmi nicahı yoxdur. Uşağın ümumiyyətlə doğum haqqında şəhadətnaməsi yoxdur və qeyd edim ki, bizdə olan 2 uşaqdır. Hazırda uşaqların anası da axtarılır, çünki biz sənədsiz heç bir prosesə davam eləyə bilmirik. Uşaqların birinci doğum haqqında faktların təsdiqini ortaya çıxartmalıyıq. Bu körpələrlə bağlı yeganə ürək açan məqam isə bundan sonra övladlığa götürmənin asanlaşması ilə bağlıdır. Axı onlar kimi digər atılan uşaqların da ana sevgisi, ata qayğısına ehtiyacı var. Əgər əvvəl övladlığa uşaq götürmək üçün bir sıra instansiyalardan sənəd toplanırdısa, artıq buna ehtiyac qalmayacaq. Yeni yaradılan alt sistemlə bu say azalacaq. Yeni yanaşma ondan ibarət olacaq ki, hər bir uşaq üçün layiqli ailə seçiləcək. Yəni, hər bir uşaq üçün iddialı olan namizədlərin arasından daha uyğun gələni, təbii ki, burada həm valideynin kriteriləri var, və uşağın da əgər müəyyən yaşı varsa, 4, 5, 6 və daha yuxarı yaşı varsa, uşağın da seçim və istəkləri nəzərə alınacaq. Ailənin mənzil şəraitindən, maddi durumundan tutmuş, ailə üzvlərinin xəstəliklərinə qədər araşdırılacaq. Övladlığa götürülən uşağa 18 yaşına qədər Nazirliyin ciddi nəzarəti olacaq.